Haber verdiğimiz gibi bugün saat 16.00'da Nazırlar Kabineti yanında operatif genelgahın briefingi geçirilecek. Briefingden önce ise operatif genelgahın karantin rejiminin sertleştirilmesiyle bağlı kararların açıklanacağı gözlenir. Bəs hansı kararlar verilecek? Qaynar Info'nun elde ettiği məlumatlara göre operatif genelgahın kararından əsasən Bakı Sumqayıt şəhərlərinə ve Abşeron rayonlarına giriş çıxış dayandırılacak. Həmçinin ictimai iyaşı obyektlərində, yəni kafe restoran yerlərində xidmət dayandırılacak. Salon ve bərbərxanalar işlemeyecek. Ali və orta təhsil müəssisələrində təhsil dayandırılacaq. Yenidən distant təhsilə start veriləcək. Həmçinin SMS icazə tətbiq olunacaq. Sərtləşdirilmiş karantin rejiminin ən azı 3 həftə ərzində tətbiqi gözlənilir.